5 avqust səhər saatlarında başlayan güclü qasırğa paytaxtda hərəkəti iflic edib. Ağaclar aşıb, yol nişanları qırılıb, insanlar xəsarət alıb. Toz qasırğasının ən intensiv olduğu yer Sabunçu rayonu Zabraz şossesində müşahidə olunub. Yolda hərəkət məhdudlaşıb, piyadalar və sürücülər qalın toz qatında çətinliklə üzləşiblər. Yolda qopan işıqforun dirəyi isə həm sürücülərə, həm də piyadalara böyük təhlükə yaradıb. Nərmanov rayonunda isə öz azyaşlı övladı ilə Səkidə gedən piyada binadan düşdüyü ehtimal olunan yad cismin təsirindən xəsarət alıb. Alın nahiyəsindən xəsarət alan vətəndaşa yaxınlıqda olan insanlar ilkin tibbi yardım göstərib.